Günümüzün ən əsas xəstəliklərindən biri olanda skolyoz və kifoz. Skolyoz və kifoz nədir? İlk başda buna haqqında danışmaq istərdim. Skolyozumuz və kifozumuz varsa, bilməliyik. Skolyoz və ya da kifoz olub-olmadığını bilmək isə qet sümləklərinin bir-birinə asimetri yazması, sanat sümləklərinin bir-birinə asimetriyasına, ayağın içə və ya sağa doğru deformasiyasına ol olmadığına nəzər yetirir. Əgər bunlarda varsa, bir mütəxəssisə yaxınlaşıb bunun haqqında dəqiq ittiham almağa çalışınlar. Məsələn, bizim skolyozumuz var. Bunu da arxımedaladır. Skolyozumuz olduğu təqdirdə, skolyozun bəradələndirilməsi Quş qalırın dərəcələndirməsində bəzən də əməliyyat yönümlü zədələr ortaya çıxıblar. Bu da açıq bir dərəcədir, yəni görünürsənməsi deməkdir. Başqa nə edə bilərik? Əməliyyatsız edə biləcəyimiz yönlər əzələlər üzərində və indi vizual yoxlamaşılır. Və bir şey olduğunu gördük ki, dərəcəyə əyilik mövcuddur. Biz onun qarşısalı olan rotator manşet torpunla baxaraq, bədərinə yoxsa kürək sədəsinə əyiliyi ona aid eləməyə çalışıb və iş ciddi dərəcədə arxadan mütəxəssis tərəfindən aparılmalıdır. Çağınızla yaxşı baxın.